Nəsimi və Səbara məhkəmələri əsgər ölümlərinə son aksiyasında saxlanılanların məhkəməsi keçirilib. Saxlanılanlar 300-dən 600 manat məbləğində cərimələniblər. Bugünkü cərimələrlə bağlı apellyasiya şikayəti veriləcək. Əgər buna baxılmasa, Avropa Məhkəməsində də müraciət olunacaq. Nəzərinizə çatdıraq ki, aksiyanın səbəbi Daşkəsən rayonunda yerləşən Ensar Ərbi hissədə əsgər Ceyhun Qubadovun öldürülməsi olmuşdu. Ama kısa bir yerim ki, yani esası kanunsuz oydu ki, bu aksiyayla bağlı bir tam edirlər ki, neye göre hiç aramda seçilmemişsiniz. Hansı ki bu aksiyanı təşkil edilen sahibi vətəndaşlar idi ve bu ani baş veren aksiya. Qanunvericilikdə belə bir şey var ki, ani baş veren aksiyayla bağlı ve vətəndaşların çalışına bağlı hiçbir hüquqi prosedur hayata geçirilmeden baş verə bilər. Birinci məqam budur, ikinci məqam isə burada xüsusi adamların tutulması. Ve ancaq onlara karşı bu cezaların tətbiq olunması çok şübhə doğrucudur. Neye göre binlerle insan arasında bu insanlar tutulur ve onlara karşı bu cezalar tətbiq olunur. Düşünürüm ki bunu etmeyle məqsəd odur ki bu aksiyanın, müxalifətin aksiyası kimi qiymətləri əslində Azərbaycan xalqı ordunun vəziyyətindən narazıdır. Əslində bunun müxalifətin təxribatıdır və s. bu kimi adlarla dünya istimaiyyətini və Azərbaycan istimaiyyətini çaşdırmaq cəhdləridir. Amma hər kəs gördü ki, bu xalqın tələbidir. Bu heç nəyi dəyişmir. Xalqın tələbinə qulaq asıb hərbini düzəltmək lazımdır. Ödəmə mən əvvəlcədən dedim. Yəni mənim artıq ödəmə imkanım yoxdur. Ödəmə mənim barədə nə cəza varsa ona da, yəni bunun ödəmə mənimdən sonra həbs cəzası var. Mən həbsə indidən də hazır idim. Yəni ona hakimiyyət əvvəlcədən dedim ki, mənə cərimədən yəni üstün həbsdir, istəyirsiz həbsdir.